Xoş gördük, əziz tamaşaçılar. Kanal 5-in bugünkü qonağı Azərbaycan Milli Strateji Tədqiqatlar Mərkəzinin sədri politoloq Natiq Miridir. Natiq Miri, Azərbaycan Milli Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri, politoloq. 1961-ci ildə Füzuli rayonunda anadan olub. Gəncə Kənd Təsərrüfat Akademiyasını və Moskva Qida Sənayesi Texnologiyası İnstitutunu bitirib. Azərbaycan Milli Azadlıq Hərəkatının iştirakçısıdır. Biz bugün Azərbaycanda və dünyada baş verən siyasi prosesləri, Qarabağ münaqişəsinin həlli yollarını və digər məsələləri müzakirə etməyə çalışacaq. Xoş gəlmişsiniz Natiq müəllim. Təşəkkür Sizi edirəm. Sizi studiyamızda görməkdən məmnunuq. Təşəkkür edirəm. Əvvəla təbrik edirəm. Kanal 5 bir növ dövlətçi mövqeylə çıxış eləyən bir internet televiziyadır. Və ən doğru olan da düşünürəm ki, budur. Bu baxımdan sizə uğurlar diləyirəm. Çünki dövlət millət üçündür. Dövlət bilavasitə milləti qorumaq üçündür. Bu baxımdan dövlətə xidmət etmək hər bir şəxsin, hər bir vətəndaşın düşünürəm ki, şərəfidir, fəxridir və bu yöndə sizə uğurlar diləyirəm. Çox sağ olun, təşəkkür edirik. Natiq müəllim, ilk sualımıza keçmək istəyirik. Azərbaycan bir dövlət olaraq idman, turizm, iqtisadi, dinlərarası tolerantlıq və multikulturalizm ilə bağlı beynəlxalq əhəmiyyətli tədbirlərə ev sahibliyi edir. Bu cür tədbirlərin həyata keçirilməsi Azərbaycanın dövlət olaraq beynəlxalq miqyasda imicinə necə təsir edir? İlk növbədə bu cür beynəlxalq səviyyədəki tədbirlərin Azərbaycanda, Azərbaycanın paytaxtı Bakıda keçirilməsi Azərbaycanı dünya miqyasında tanıdır. Təbii ki, Azərbaycanın təşkilatçılıq qabiliyyətini ortalığa qoyur. Eyni zamanda təşkilatçılıq zəif dövlətlərdə bilirsiniz ki, mümkün olmadığı üçün bu cür qlobal hadisələrin Azərbaycanda ən yüksək standartda təşkil olunması Azərbaycan dövlətinin nə qədər möhkəm olmasını bilavasitə bariz olaraq ortaya qoyur. Ayrıca bilirsiniz ki, hər bir beynəlxalq tədbir istəyər mədəni, istəyər siyasi, geosiyasi, istəyər də idman nöqtəyi nəzərindən Azərbaycanın bir dövlət olaraq nüfuzunu qaldırır. Ayrıca Azərbaycan bir sülh dövlətidir. Bilirsiniz ki, qlobal güclərin bəzən aşa bilmədiyi problemləri həll etmək üçün Azərbaycanda görüşüb bu məsələləri müzakirə edirlər ki, mənə elə gəlir ki, bunun özü də Azərbaycan üçün ən böyük göstərici sayıla bilər və düşünürəm ki, bu siyasət doğru bir siyasətdir. Ayrıca Azərbaycanı bugün əgər qlobal güclər görüş üçün məkan olaraq seçə bilirlərsə, bu Azərbaycanın bütün qlobal güclər arasında bərabər məsafə saxlayan siyasətinin nəticəsi olaraq düşünülməlidir və düşünürəm ki, hələlik Azərbaycanın bu yöndə yürütdüyü siyasət doğrudur və bu yöndə təbii ki, xalq da Azərbaycan dövlətini dəstəkləməlidir. Bir növ Azərbaycan dövləti balanslaşdırılmış siyasət yürüdür. Və buna görədir ki, həm Rusiya, həm NATO-nun deməli, ən yüksək səviyyəli şəxsləri və generalları məhz Azərbaycanda görüşdü və Azərbaycanda bu müzakirələri etdi. Natiq müəllim, növbəti bir sual vermək istəyirik. Hal-hazırda Bakıda 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı keçirilir və Avropa Olimpiya Komitəsində üzv olan 50 ölkə var. O 50 ölkənin 48-i burada iştirak edir. Təbii ki, ikisinin iştirak eləmir və onun birini biz bilirik. Yəqin hansı ölkədir bu? Ermənistan ölkəsidir ki, burada iştirak eləmir. Liechtensteindir. Bu ölkələrdən, yəni 48 ölkədən 3900 nümayəndə heyəti paytaxtımızdadır. Açığı dediklərimin ardı olaraq çox müsbət bir hadisədir. Əvvəla nəzərə almaq lazımdır ki,
Azərbaycan müstəqilliyini elan edəndən bəri çox qısa müddət keçməsinə rəğmən 100 illər boyu dövlətçilik ənənəsi olan texnoloji cəhətdən ən müasir Avropa ölkələrinin çoxundan çox-çox irəlidə, çox yüksək səviyyədə təşkilatçılıq qabiliyyəti ilə açığı bu cür tədbirləri keçirməkdədir. Artıq bütün beynəlxalq dünya təşkilatlarında da bir fikir formalaşıb ki, Azərbaycan istənilən bir beynəlxalq tədbiri ən yüksək səviyyədə keçirmək qabiliyyətinə malikdir. Ayrıca Azərbaycan gənc dövlət olmasına rəğmən qısa bir zamanda idmanda çox böyük nailiyyətlər əldə edib. Yəni, Azərbaycan idmançıları demək olar ki, bütün qitələrdə öz səsini, öz bayraqlarını qaldırıb və bütün dünyaya eşitdiriblər. Və bu da açığı, yenə deyirəm, bu dövlətin nüfuzu, gücü, imkanları anlamına gəlir ki, məhz bu baxımdan bu cür tədbirlərin Azərbaycanda keçirilməsi üçün fikir verirsinizsə, artıq beynəlxalq səviyyədə heç bir problem yoxdur. Yəni, tərəddüdsüz bu cür tədbirlərin Azərbaycanda keçirilməsinə razı olurlar. Hələlik Azərbaycan dövlətinin bu cür tədbirləri keçirməsinə ehtiyacı var. Çünki bu cür tədbirlərin keçirilməsi həmin sahələr üzrə Azərbaycanın inkişafına çox öz qatqısını verir, Azərbaycana imkan yaradır ki, Azərbaycan bir yönde inkişaf etsin. Ayrıca yenə deyirəm, Azərbaycanın beynəlxalq səviyyədə nüfuzunu artırır ki, bu da bütün sahələr üzrə dünya dövlətləri ilə, xüsusilə də beynəlxalq təşkilatları ilə Azərbaycanla əməkdaşlıqda mənə elə gəlir ki, çox müsbət töhfələr verir və bundan sonra da verəcək. Bu yaxınlarda yəni belə bir məsələ oldu. Xaricdə müxalifət adı altında fəaliyyət göstərən bir qrup şəxs özlərinə lider seçdilər, dırnaqçı lider deyirəm mən, və seçərək Azərbaycanda fəaliyyət göstərən milli müxalifəti fəaliyyətsizliyə günahlandırdılar və onların fəaliyyətinin zəif olduğunu bildirdilər. Buna münasibətiniz necədir? Açığı, Azərbaycandan kənarda müxalifətçilik anlayışına mənim yanaşmam açığı bir mənalıdır. Və bu, təbii ki, müsbət deyil. Niyə? Çünki müxalifətçilik ilk növbədə düşmənçilik deyil. Müxalif olmaq fərqlilik deməkdir, fərqli fikir deməkdir. Yəni, daha çox Azərbaycan siyasi palitrasında müxalifət olmaq və yaxud müxalifət olaraq hakimiyyətə gəlmək üçün ən azından hakimiyyətdə olan güclərdən daha yaxşı olduğunu sübut etmək lazımdır cəmiyyətə və bunu Azərbaycanda etmək lazımdır. Bəli. Azərbaycandan kənarda, xarici ölkələrdə bunu etmək və yaxud da ki, buna iddia etmək açığı gülünc olduğu qədər həm də absurddur. Niyə? Çünki bilirsiniz ki, əsasən inkişaf etmiş ölkələrdə, xüsusilə də Avropa ölkələrində bu cür proseslər, bu cür insanlar həmin dövlətlərin xüsusi xidmət orqanlarının bilavasitə nəzarətindədir. Və belə olduğu təqdirdə bugün gündə bir televiziya açıb, orada istənilən bir fikri deyirlərsə, əmin olun ki, bu deyilən fikirlər həmin dövlətlərin xüsusi xidmət orqanlarının onlar üçün cızılan planlar çərçivəsində deyilmiş sözlərdir. Ona görə də bu prizmiyə bir də həmin dövlətlərin geosiyasi maraqları prizmasından baxmaq lazımdır. Ayrıca bir şeyi də nəzərə almaq lazımdır ki, bugün demokratik dediyiniz Avropa və yaxud Amerika Birləşmiş Ştatları məkanlarında çox maraqlıdır ki, beynəlxalq hüquqa bir mənalı tüpürən və Dağlıq Qarabağ probleminin artıq 27 ildir çözülməsinə imkan verməyən məhz həmin dövlətlərin beynəlxalq hüquqa yanaşmasıdır. Sizin sözünüzə qüvvət, Dağlıq Qarabağ münaqişəsinin həll olmasını istəməyənlər və ona qarşı olanlar eyni zamanda Avropada mühacir müxalifəti adı altında bir təşkilatlar yaradırlar və oradan burada Azərbaycanda fəaliyyət göstərən müxalifətin fəaliyyətsizliyini elan edib, xalqa yeni müxalifət adı altında təxribatçılar sırıyırlar. Belə çıxır onda. Açığı, bilirsiniz ki, bu
müxalifət adına yaradılan qruplar adətən həmin dövlətə bilavasitə siyasi təzyiqlər etmək üçün yaradılır və təbii ki, bu müxalif qrupların yaradılması hakimiyyətlərin devrilməsi üçün deyil. Çünki bunun üçün potensial lazımdır. Ən azından xalqın dəstəyi lazımdır və belə bir dəstək Azərbaycanda yoxdur. Çünki hər hansı bir ciddi bir rezonans və yaxud da ki, hər hansı bir ideyanın Azərbaycan cəmiyyəti tərəfindən dəstəklənməsini biz müşahidə etmirik. Burada sadəcə, yenə deyirəm, Avropa ölkələrinin və qlobal güclərin həmin dövlətdən, yəni Azərbaycan dövlətindən müəyyən geosiyasi maraqlarını təmin etmək üçün təzyiq xarakterli istifadə edirlər ki, zaman-zaman bu cür məsələləri aktivləşdirməklə bir növ hakimiyyətə təzyiq etmək istəyirlər. Ona görə də açığı mən düşünürəm ki, bu cür fəaliyyətlə başqa dövlətlərin mənafiyinə xidmət etmək açığı nə Azərbaycan türkünə, nə Azərbaycan dövlətinə, nə Azərbaycan cəmiyyətinə şərəf gətirəcək bir məsələ deyil. Ayrıca, yenə deyirəm, mənim burada həm o müxalif qruplara müraciət etmək istəyirəm ki, bu məsələləri hər hansı bir internet televiziyalardan və yaxud da ki, xarici ölkələrdən səsləndirilən fikirlərlə deyil. Düşünürəm ki, bunu açıq oturub danışmaqla çözmək mümkündür. Təbii ki, mən xəyanət edənləri heç vaxt qəbul etməmişəm, çünki dövlətə xəyanət bütövlükdə xalqa, millətə xəyanət anlamına gəlir. Ancaq düşünürəm ki, hər bir halda səhvin yarısından qayıtmaq da mənə elə gəlir ki, bir qazancdır və belə bir vəziyyətdə Azərbaycandan kənarda müxalifət adına fəaliyyət göstərənlərə bir daha müraciətim bundan ibarətdir ki, əgər müxalifətçilik etmək istəyirsinizsə, buyurun Azərbaycana gəlin və toplumla, Azərbaycan cəmiyyəti ilə birbaşa təmasda olun və Azərbaycandakı mövcud hakimiyyətdən daha yaxşı olduğunuzu göstərin və xalqın dəstəyini ortaya qoyun və mənə elə gəlir ki, bununla da siyasi prosesləri daha sivil qaydada tənzimləyin. Yoxsa ki, bilirsiniz, bəzən Avropadan yayımlanan bəzi internet TV-lərdə Azərbaycan cəmiyyətinə, Azərbaycan toplumuna, Azərbaycan insanına yaraşmayan hədyanlar, həqarətlər, təhqirlər səslənir ki, açığı bu da güclülük deyil, zəiflik əlamətidir. Çünki kimisə söyüş söymək, kimisə alçatmaq, hələ onu alçatmaq deyil. Mənə elə gəlir ki, söz ən böyük güc və qüdrətdir. Əgər sənin sözün doğrudursa, mənə elə gəlir ki, bu ən böyük güc və qüdrətdir. Həmin sözün səslənməsi artıq toplumda öz təsirini yaradacaq. Yox, əgər yarada bilmirsə, bilirsiniz, bunu söyüşlərlə, hədyanlarla, təhqirlərlə kompensasiya etmək mənə elə gəlir ki, zəiflik əlamətidir və bu da açığı heç bir mənada cəmiyyətdə müsbət əks təsir əlaqə ilə geri qayıda bilməz. Yəni, bununla xalqın dəstəyini qazanmaq mümkün deyil. Ona görə də bu insanlar mənə elə gəlir ki, artıq düşünməlidirlər və düşündükləri təqdirdə, yəni daşı ətəklərindən tökdükləri təqdirdə dövlət də bu insanlara qucaq açmalıdır, onları qucaqlamağa bacarmalıdır. Çünki hər bir beyin, hər bir insan bizim dövlətindir. Dövlət nədir? Türklərdə dövlət baba anlayışındadır. Baba da öz övladlarına sahib çıxmağa bacarmalıdır. Doğru. Mənim düşündüyüm budur. Biz zaman-zaman görmüşük, Azərbaycan dövləti müxalifətdə olan və müxalifət yönümlü jurnalistləri, səhətində problemlər yaranıb və yaxud da ki, müxalifət nümayəndələrinin hansısa bir səhətində bir problem yaranıbsa, dövlət olaraq və yaxud da ki, Heydər Əliyev fondu onların müalicəsini öz üzərinə götürərək, xaricdə ya ölkə daxilində onların müalicə olunmasını təmin etmiş və sağalmasına bir deyək ki, vasitəsi olmuşdur. Natiq bəy, deməli, aprel döyüşləri oldu 2016-cı ildə və Azərbaycan ordusu aprel döyüşlərində bir daha dünyaya öz gücünü göstərdi. Çocuq Mərcanlı azad edildi və bugün həmin ərazilərdə, bizim doğma torpaqlarımızda
azərbaycanlılar yaşayır öz yurtlarında, yuvalarında. Aprel döyüşləri və Cocuq Mərcanlı kəndinin azad edilməsi dünyaya və xüsusilə də Dağlıq Qarabağ münaqişəsinin həll olunmasını istəməyən qüvvələrə qarşı Azərbaycan tərəfindən bir mesaj kimi qiymətləndirmək olarmı? Əlbəttə, bu hadisə açığı birincisi məğlub edilməz erməni mifini tamamilə darmadağın etdi və göstərdi ki, məğlub edilməz erməni mifi çox qısa zamanda, yəni bir neçə dəqiqə ərzində cəbhə xətti çox rahatlıqla yarılaraq bir neçə 10 kilometrlərlə Azərbaycan ordusu qısa lokal əməliyyatlarla irəlilədi və böyük itkilərə düşməni məruz qoydu. Ayrıca bu planlaşdırmadan başqa Azərbaycan öz texniki üstünlüklərini, eyni zamanda həm də əskəri üstünlüklərini ortaya qoymuş oldu və bununla da artıq Ermənistanın havadarları olan bütün dünya güclərinə bir mənalı bəlli oldu ki, artıq Azərbaycanla hərbi dildə danışmaq mümkün deyil. Mənə elə gəlir ki, bu çox vacib amil idi. Artıq bu yöndə, bundan sonra nə qədər Ermənistanı hərbi cəhətdən gücləndirmiş olsalar da, artıq yaranan bu ictimai, beynəlxalq ictimai fikri dağıtmaq mümkün olmayacaq. Artıq hər yerdə Azərbaycan ordusunun gücündən, qüdrətindən və texnoloji üstünlüyündən danışılır. Və mənə elə gəlir ki, yaxın 10 illər üçün bu davam edəcək, artan xətlə davam edəcək. Bu çox vacib amildir. Xalq hakimiyyətin yanında oldu, öz ordusunun yanında oldu və dəstəklədi. Ancaq təəssüflər olsun ki, bəzi siyasi partiyalar özünü müxalifət adlandıran və mühacirət müxalifəti adlandıran, lobbilərə xidmət edən bəzi qruplar əlbəttə ki, yenə də öz işində idi və yenə də 5-ci kolon rolunda oynayırdı. Siz dediyiniz insanlar barmaq sayı qədərdir. Doğrudur. Yəni, dağıdıcı ünsürlər, bu müxalifətçiliyi bir növ biznesə çevirən, çörək ağacına çevrilən ünsürlər sayı çox deyil. Yəni, bu adamlar idarə olunan insanlardır və bu insanları da əslində xaricdə mühacirətdə olan insanların böyük əksəriyyəti yaxşı tanıyırlar və münasibətləri heç də onlara müsbət deyil və fikir verirsinizsə, onlar belə bir-birləri haqqında bəzən hədiyanlar, təhqir edici fikirlər sosial şəbəkələrdə səsləndirirlər. Və təbii ki, bu məsələdə təkcə dövlət deyil, eyni zamanda müxalifət də əlini daşın altına qoymalıdır. Niyə? Çünki əksər mühacirətdə olan müxalifət siyasi partiyaların üzvləridir. Ona görə də bu problemi, yəni vətən, öncə vətən anlayışı ətrafında birləşməni təmin etmək üçün əslində hakimiyyətlə müxalifət arasında olan münasibətlər sistemini tənzimləməyə ehtiyac var. Yəni, qütbləşmək düşmənçilik deyil, əksinə, bir-birini şərtləndirmək, tamamlamaq lazımdır. Hansı anlayış ətrafında dövlət və vətən, millət bu anlayışlar ətrafında birləşdirilə bilməyəcək heç bir toplum, heç bir qrup, heç bir insan yoxdur. Yəni, əslində sizin Tiverin də bu yöndə açığı fəaliyyət göstərməsi mənə elə gəlir ki, müsbət haldır və bir işartıdır. Düşünürəm ki, bunu gücləndirmək lazımdır. Çox sağ olun, Natiq müəllim. Təşəkkür edirik. Sizinlə həm söhbət olmaq çox xoş idi. Əziz tamaşaçılar, bugünkü qonağımız Azərbaycan Milli Strateji Tədqiqatlar Mərkəzinin sədri, politoloq Natiq Veri idi. We'll be right back.